Şükürlər olsun belə imkandasan, yenə də bugün efirdə ekrandasan. 50 ildir ay ağa meydandasan. Neysə bugün qırağda gördüm səni. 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 Neysə bugün mənim sözümə dostlarım Məryamdı deyir gözümə. Səni qardaş mən bilirəm özümə. Həmişə bərk ayaqda gördüm səni. Həmişə bərk ayaqda gördüm səni. Neysə bugün qırağda gördüm səni. Neysə bugün qırağda gördüm səni. Ay gözlər və gəldin özür yaş dedim. Sən deməyəydin bunu bax kaş dedim. Sən ağa Mirzə Elşənə qardaş dedin. 5-10 metr qabaqda gördüm səni. 5-10 metrə qabaqda gördüm səni. Məclisim meydanıma Elşən baxır bu cür nə imkanıma. Haçan onu mən çəkirəm yanıma. Həmişə qaşqabaqda gördüm səni. Həmişə qaşqabaqda gördüm. Elşən gərək bu gün cəsarət eləsin. Dostlar mənəvi istirahət eləsin. Allah axırını salamat eləsin. Yuxuda mən Qarabağda gördüm səni. Yuxuda mən Qarabağda gördüm səni. Ayağa bu gün qırağda gördüm səni. Mən də sən yaşayan bu aləmdəyəm. Amma yaşım azdı kədər qəmdəyəm. Ayağa elə bildim cəhənnəmdəyəm. Solda Elşəni sağda gördüm səni. Solda Elşəni sağda gördüm səni. Neysə bu gün qırağda gördüm səni. Elşən özün xəlbətə sən getmisən. Mən bilirəm dəhşətə sən getmisən. Yuxuda gördüm rəhmətə sən getmisən. Bir qaranlıq otaqda gördüm səni. Bir qaranlıq otaqda gördüm səni. Neysə bu gün qırağda gördüm səni. Ayağa Mirzə öyrənib öyrədirsən. Ayağa Mirzə öyrənib öyrədirsən. Bilinmir hansı yolla gedirsən. Sən bu nedir mənə qarğış edirsən. Mənsə səfalı bağda gördüm səni. Mənsə səfalı bağda gördüm səni. Bir ayrı təmtərağda gördüm səni. Ay ağa bəstür sənə bir kəlmə. Səni bugün mən eləyəcəyəm cərimə. Meyxananın kitabı keçdi əlimə. Axırıncı varaqda gördüm səni. Axırıncı varaqda gördüm səni. Neysə bugün qırağda gördüm səni. Neysə bugün qırağda gördüm səni. Pərviz gəlib mənlə bu cür yarışmaz. Adam adamın işinə bu cür qarışmaz. Adam papı ilə bu cür danışmaz. Mən ATV-də nifaqda gördüm səni. Mən ATV-də nifaqda gördüm səni. Bugünləri sınavda gördüm. Meyxananın bir ayrı söhbəti idi. Pərvizin də bir ayrı vəziyyəti idi. Bir Kərəm ağa Münsif heyəti idi. İmtahanda sınavda gördüm səni. İmtahanda sınavda gördüm səni. Neysə bugün qırağda gördüm Elşən, səni. Elşən sən də bəhk gəlmisən marağa. Yaxşı olsun canım sənə sadağa. Sən də orada gedməmişdin qırağa. Mən həmən oturacaqda gördüm səni. Mən həmən oturacaqda gördüm səni. Neysə bugün qırağda gördüm səni. Neysə bugün qırağda gördüm səni. Mənim burada bırak deyir meyxana. Utanmıyır rahat deyir meyxana. Baş oğlu uşa babat deyir meyxana. Uşa bizim ittifada gördüm səni. Uşa bizim ittifada gördüm səni. Baş oğlu da bombadın astrenni. Ses eləmə düzələr amısı pastipenni. Sən deyəndə verirsən drajenni. Bir də bir əli qulaqda gördüm səni. Bir də bir əli qulaqda gördüm. Həyata keçib hər arzu hər mətləbim. Dostlara bəllidir sənət məktəbim. Hansı yerdə mənim gəlibdir təbim. Ayağa küncdə bucaqda gördüm səni. Ayağa küncdə bucaqda gördüm səni. Amirzədən gəlməyəcək dövrana. Salım əkindən ustadı vübəhtana. Ağa Səlimlə mən deyəndə meyxana. Mama tutmuşdu qucaqda gördüm səni. Mama tutmuşdu qucaqda gördüm səni. Neysə bugün qırağda gördüm səni. Neysə bugün qırağda gördüm səni. Günləri qırağda gördüm. Gördüm, sağ ol. Sağ ol, Allah sənə can sağlığı, uzun ömür.